Salamlar, vaxtınız xeyir olsun. Mən Adgüzəl Lakşin, insan psixologiyası metodisti. Bu son zamanlar belə bir çox, xüsusən Azərbaycan daxilində, yəni əslində mentalitet amilindən əlavə bu kişilik yaxud qadınlıq faktorunun bərabərləşməsindən söhbət gedir eyni minvalda. Baxırsan ki, bəzi qızlar oğlanlaşır, bəzi oğlanlar qızlaşır. Belə çox qeyri-etik olsa da fetuşlaşıb, geyləşib. Yəni biraz acı reallıqdır. Nə qədər bəzən tərbiyəsiz söz kimi məsəl üçün dilinə gətirirsən, amma cəmiyyət içərisində bəzən elə əxlaqdan kənar mundar tipli insanlara meyil salıb və onlara pul buraxıb yaşadanlar. Ki, hansı ki, bu tipdə səviyyəsiz yaxud səviyyədən kənar olan insanlar. Və heç zamanda belə bir düşüncə tərzi var ki, insanların şəxsiyyət pozğunluğunu bu xarici ölkələrdə LGBT adı ilə, amma Azərbaycanda təbii ki, müsəlmanlarda görən kimi təhqir edib, aclayıb ki, bu nədir? Bu kişinin kişi, qadının qadın yeri var kimi düşüncə tərzini kənarlaşdırırlar insanların beyinlərini. Televiziyada, əksər sosial platformalarda sanki müasiri adı ilə. Müasiri deyil bu, iyrənclikdir. Və heç zaman da bu şəxsiyyət pozğunluğu olan insanları psixoloqa yaxud psixiatristə yox, maarifləndirici, hətta belələrini bəlkə də Instagram, TikTok sosial platformasını izləyənlər daha 2 qatdır. Bu tipdə olan insanlara hər zaman ən azından təbii ki, təhqir edib alçatmaq yerine bir götürəsən, deyəsən ki, yəni bir ailəsi götürəsən də aparsın bir psixoloqa, psixiatristə ki, bədbəxt, yazıqsın, cins-üvə qayıt. Belə, seanslarımız onlayn və əyani həyata keçirilir. Qoşulmaq istəyənlər mesaj bölməsinə məlumat verə bilərlər, yaxud suallar olan şəxslər şərh bölməsinə soruşa bilərlər.